Bizlərdən əvvəl nə yer, nə göy, nə həyat olmuş, nə bu uçsuz bucaqsız gözəl kainat olmuş. Əslində sevdiyin şeir sənin daxili aləmindən xəbər verir və bəzən də sənin sevdiyin şeirləri başqasından dinləməyə ehtiyacın olur. Deyir, toxunur, bacarır və buradadır, studiyamızdadır. Bədii qiraətçi və şair Xəzər Süleymanlı. Xoş gəlmisiniz. Xoş gəldik. Təşəkkür edirəm dəvətiniz üçün və burada bu şeir atmosferinə düşmək çox gözəldir. Çünki sizi görmək də xoşdur və burada olmaq da xoşdur. Bütün sosial platformalarda sizin səsləndirdiyiniz şeirlər, hətta nəinki şəbəkədə, WhatsApp statuslarında filan da trenddir də. Cəmiyyətdə sevgisizlik çoxalıb elə bil. Əslində, bir vaxta qədər insanlar öz sevgisini, həsrətini doya-doya yaşaya bilirdilər. Məsələn, deyək ki, texnologiya bu qədər inkişaf eləməmişdi. Bir oğlan bir qızı sevirdisə, ya bir insan öz dostundan görüşmək istəyirdisə, müəyyən bir dəqiq vaxt var idi. Filan vaxtda filan yerdə olacaq və yaxud da ki, oğlan bilirdi ki, qız ancaq eyvana çıxa bilər və orada görə bilər onu. Gedirdi saatlarla həyətdə gözdürdü və s. Amma o ki, bu sosial şəbəkələr, texnologiya inkişaf elədi. Yəni, mənim yanaşmam burada, bəlkə də heç belə deyir, yanıla bilərəm. Artıq insanlar bir-birinə əl çatan oldu. Və həsrəti doyunca yaşaya bilmədilər, sevgini doyunca yaşaya bilmədilər. Yəni, bir insan bir insanla dalaşıb heç olmasa bir saat uzaq qalmalıdır ki, bir hisslərini ayırt eləsin ki, bu insan üçün darıxır, darıxmır, harada səhv elədi. Yəni, bir saat bu insanla uzaqlaşanda Instagrama girirsən, bir story görürsən, nə bilim, WhatsApp-a girirsən, başqa bir paylaşım görürsən, Facebook-da başqa və beləliklə o insanla bağlarını ayırt eləyə bilmirsən. Çünki həqiqi hissləri yaşaya bilmirsən. Və bugün cəmiyyətdə əgər tək kişi-qadın münasibətlərindən söhbət getmir də, yəni ümumiyyətlə insanların bir-birinə sevgisini azalmağı bir-birindən mənəvi baxımından çox uzaq düşmələrdir. Yəni, sadəcə maddi bağlılıq var. Telefon, sosial şəbəkələr və s. Kiməsə baxırsan və ona nə lazım olduğunu artıq bilirsən. Düzdür? Doğrudur. Oxuduğunuz şeirlərdə kədər var. Kədər heç olmasaydı, xoşbəxtliyimizi qiymətləndirərdikmi? Əslində, insanın hansısa məqamları ayırt eləmək üçün bir-birinə zidd olan məsələlərə ehtiyacı var. Bu mənəvi hisslərdə də belədir, maddi məsələlərdə də belədir. Tutaq ki, bir insan kasıblığı görməsə, məsəl üçün, o zəngin olanda, varlı olanda o maddi tərəfləri bir o qədər müsbət tərəflərini görə bilməz. Eyni zamanda əksini. Və insan hisslərində də belədir. Əgər bir insan həqiqi mənada kədəri hiss eləyib, yaşayıb, doya-doya onu o kədərin dibinə dəyib qayıtmasa, o həqiqi xoşbəxtliyini də qədrin bilmir. Və hətta məndə qəribi bir şey var ki, mən ən xoşbəxt məqamlarımda kədərli musiqilərə qulaq asıram. Çox qəribədir. Adətən musiqi dinləyəndə bir az insanın əhvalını müəyyən edirlər də onunla. Misal üçün, sevgiyə aid hansısa bir musiqini dinləyəndə dərhal adama deyilərdə, sən indi kimi düşünürsən. Doğru. Əslində, bir şeirdə sizcə ən vacib olan nədir? Məna, forma, yoxsa duyğu? Şeir ümumilikdə, yəni mənim bildiyim qədər bu şeir ərəbdən tərcümədə çox incə, zərif bir mənanı ifadə edir. Yəni tük qədər incə bir şeydir mənası. Və burada siz dediklərinizin hamısı olmalıdır. Məsələn, deyək ki, bir şair ancaq məzmunu üstünlük versə, onun formasını təyin edə bilməsə, deyək ki, bu 5 nəfər onu formaca qəbul edə bilər. Amma bir də şeirə mühafizəkar yanaşan insanlar vardır. Tutaq ki, Azərbaycan mühiti üçün şeir 6-5 ölçü, yəni 11 hecadan ibarət bir ölçüdür. Yəni, bildiyimiz ənənəvi şeir ölçüdür. Və bu mənada insan şeir yazarkən bütün hər şey nəzərə almalıdır müəyyən mənada ki, orada həm daxili məqamları qeyd edə bilsin, həm o şeirin formasını təyin edə bilsin. Ümumilikdə bu olur hamısı axırda bir şeir. Yadımdadır ki, illər əvvəl Əminə Yusif qızının dediyi şeirləri, səsləndirdiyi şeirləri dinləyirdim tez-tez və təbii ki, şairlərin elə özlərinin öz şeirlərini təqdimatlarını eşidirdim. Sizcə niyə belə sevildiniz şeir deməklə? Əslində, bizdə şeir ənənəsi həmiş olub. İstər bədii qiraətçilər, istər şairlər, yəni bütün dövrlərdə şairlər də olub, qiraətçilər də olub. Sadəcə mənə elə gəlir ki, istənilən
yenilikçi bir addım, istənilən bir fərqli yanaşma artıq öz yaxşı reaksiyalarını görə bilir. Məsələn, mən şeir səsləndirməyə başlayanda bu qədər qiraətçi də yox idi, şeir söyləyənlər də yox idi. Bəzən də trendə çevirə bilir də adam bunu, yəni siz bunu bacardınız. Bəli. Və mən şeir deməyə başlayanda bütün məişət problemlərini bir kənara qoymuşdum və öz işimdən imtina eləmişdim və bilmirdim bu yol məni hara aparır. Yəni bu yol hara gedəcək, necə olacaq? Sadəcə mən həmin dövrdə bir dönəm oldu ki, mən şeir oxumaq istədim, şeir səsləndirmək istədim. Və mən başa düşdüm ki, bizim xalqımız həqiqətən o xəmri şeirlə yoğurulub. Çünki o qədər gözəl reaksiyalar gəldi ki. Və mənə elə gəlir ki, bu ehtiyac həm də insanlar bir ənənəvi mühitdən yorulmuşdu. Tutaq ki, məsələn, yadınıza gəlir, 2000-ci illərə qədər çox böyük konsertlər olurdu, layihələr olurdu. Hətta müğənnilərin ard-arda bir həftə, 5 gün konsertlər olurdu. O ki, sosial şəbəkələr bayaq, yenə o mövzuya qayıdıram, inkişaf elədi, artıq müğənnilər də adiləşdi. Hər müğənni o əvvəlki ağırlığını, çəkisini qoruyub saxlaya bilmədi. Və insanlar ənənəvi musiqidən besdi. Nə qədər olar gedəcəyi müğənni mahnı oxuyacaq. Və birdən-birə şeirin, tutaq ki, bir xüsusi səsin fonunda, xüsusi musiqi ilə və hər adam kitab oxuya bilmir, axı onlar qulaq asmaq istəyirdilər. Və bu vəhdəti görəndən sonra axışdılar artıq, belə deyək, bədii qiraət sənətinin müəyyən tərəflərini sevməyə başladılar və bugün artıq bədii qiraət sənəti, mən deyərdim ki, çox sahəni üstələyir. Bir də hər kəs də söz adamı deyil. Misal üçün, istədiyi fikri düzgün çatdıra bilmir. Bu da xüsusi bir istedad tələb edir. Ona görə də bəzən bizim kiməsə demək istədiyimizi Xəzər bəy dediyi üçün o bizə daha doğma gəlir. Vasitəçi ola bilər. Hə, valla, doğrudan elədir. Bir şeiri sevməyinizin səbəbi nə ola bilər? Məsələn, mən təzə başlayanda özüm o şeirləri seçirdim və o şeirlər mənə təsir edirdisə, o təsirin gücü ilə o şeirləri səsləndirirdim. Bu zamandan artıq bir vərdişə çevrildi. Və görəndə ki, insanlar hansı mövzulara daha üstünlük verirlər, məsələn, hansı cümlələrə daha üstünlük, bu bayaq dediyimiz kimi paylaşırlar, öz hisslərini qarşı tərəfə hansı fikirlərlə söyləmək istəyirlər. Və bu, haradasa məndə bir anket kimi bir mövzu yaratdı beynimdə ki, bax, bu mövzular daha aktualdır, mən bunlara daha üstünlük verməliyəm və təbii ki, hər şeiri də o mövzulara uyğundursa səsləndirmək olmazdı. Yəni, çalışıram onun mənasına baxım, səmimiyyətinə baxım. Elə şeir var ki, bütün dövrlərdə yaşayır. Elə şeir var ki, aforizmlar kimi, atalar misalları kimi dövrə görə dəyişir. Ümumiyyətlə, nə fərqlər var? Bax, klassik şeirlər arasında, müasir şeirlər arasında daha çox gözə çarpan nədir misal üçün? Misal üçün, niyə bu sualları sizə verəm? Çünki bu fərqləri ancaq siz görə bilərsiniz. 20-ci əsrin əvvəllərində yaranmış şeirlərdə bir mübaliğə var, bir şişirtmələr var, deyək ki, bir öz sevgisini bəyan eləməyin bir başqa bir tərəfi var. Fantaziyada. Təbii, bənzətmələr, şişirtmələr və s. Tutaq ki, o qədər gözəl bənzətmələr var ki, məsələn, onu bugün də istənilən bir xanıma desə, xoş ola bilər ona, amma 100% axırda deyəcək ki, bu qədər də yox. Məsələn, belə bir lordildə izah eləmək istəyirəm. Pafız daha çox. Var idi. Məsələn, deyək ki, Ramiz Rövşən, məsələn, mənim üçün indiki dövrünün, 20-ci əsrin əvvəllərin dövrünün tən ortası kimi gəlir mənə. Niyə görə? Çünki Ramiz Rövşənə qədər hamı deyirdi ki, sən getsən, mən öləcəm də, getmə, məsələn, mən sənsiz qala bilmərəm, sənsiz yaşaya bilmərəm. Amma Ramiz Rövşən birdən-birə gəldi, dedi ki, mən elə bilirdim, sənsiz ölərəm, mən sənsiz ölmədim, məni bağışla. Yəni, gerçəyi insan şapalaq kimi dəyir insan üzünə ki, əslində, heç kim, heç kimsiz ölmür. Yəni, həyat davam eləyir. Reallıq budur. Həm də reallığı niyə görə sevirəm? İnsanlar düşdüyü vəziyyətdən çıxmağı bacarır. Real şeirlərin təsiri. Daha mübariz qəhrəmanlar var orada. O emosiyalar hiss olunur. Tamamilə doğrudur. Misal üçün, mən müasir zamanənin heç bir Romeo Juliettasını, heç bir Leyli Məcununu görmədim də yəni. Yəqin ki, bir neçə... Yəni, var, amma yaşaya bilirlər. Ayrılığı da gözəl yaşayan insanlar indi çoxdur. Əslində elə sevginin gücü ayrılığı gözəl yaşayan düzə çıxır. Əgər sən gözəl sevmirsənsə, ayrılanda da gözəl ayrılırsan. Hədir bir insanı evlənəndə yox, boşananda tanıyırsan da, doğrudan da eyni şeydir. Sadə, adi şeylərdə xoşbəxtlik axtarıb tapmaq bir incə sənətdir, yoxsa keyfiyyətdir? Mənə elə gəlir ki, bu keyfiyyətdir. Çünki bəlkə də zamanla biz bunun fərqinə varmırıq. Amma biz sadə şeylərlə xoşbəxtlik tapandan sonra
bu artık bizde yaxşı bir vərdişə çevrilir. Həyatdan böyük bir gözləntin olmur. Ola bilər böyük arzuların olsun. Amma həm də deyirsən ki, öz-özünə ki, yəni, ola bilər buna çatmayayım. Bunun romantikasına qapılıb, mən belə eləyəcəm, belə eləyəcəm, belə gürlüyüb yaşamaq da olmur da. Onun da fonunda bir dərk etmə qabiliyyətin formalaşır ki, buna çatmaya da bilərsən. Ona görə hələlik çatdığın şeylərlə xoşbəxt olmağı bacarmalısın. Çünki onlarla xoşbəxt olmağı bacarmayıb, onları göz ardı eləsən, böyük şeylərə heç vaxt çata bilmərsən. Kiçik şeylərdir səni zamanla yavaş-yavaş o böyüklərə doğru aparan. Bu mənada mənə gəlir ki, sadə şeylərlə xoşbəxt olan insanlar həm də keyfiyyətli insanlardır. Qadın yazıçının kişi yazıçısından fərqi nədir soruşmayacağım. Amma qadın yazıçının kişi yazıçısından üstün edən nədir yəni? Üstünlüyü nədir? Əslində, götürsək reallıqla, yenə kişi yazıçılar daha çox ön plana çıxıb. Nədənsə indi, bəli. Təbii ki, bu məlum məsələdir. Amma qadın yazıçılarını mənim nəzərimdə kişi yazıçılarından üstün eləyən məqamlardan biri onların münasibət, hansısa bir münasibətə, hansısa bir hadisəyə daha emosional, daha duyğusal yanaşmaq bacarığını ortaya qoymasıdır, həssas yanaşmasıdır. Və belə olanda onların yazdıqları da daha təsirli olur sanki. Çünki amma xarakter də olur, yoxsa olmur? Təsirli olan bir şeydə xarakter inanmıram olsun. Bu artıq qadınların, yəni o yaşam tərzinə baxsaq, təbii ki, bu belədir. Təsirlər olsun ki, məsələn, mən istəyərdim ki, bütün qadınlar belə deyək, qürurlu olsunlar. Amma əsil türk qadını kimi bəli, qürurlu olsunlar. Olsun. Amma belə əzik, aciz. Məşhur bir deyim var. Mən ona bir əlavə eləmişdim bir vaxtlar. Hərdən də elə deyirəm zarafat eləyəndə. Ki qadın güclü qüvvədir və mən ora bir vergül də əlavə eləmişdim də eləmişdim ki, amma bir kişiyə aşiq olana qədər. Təəssüflər olsun ki, bəzi qadınlar o gücünün fərqinə varmır və bir kişiyə aşiq olandan sonra o da bəlkə onların bir zəif tərəfidir, bayaq dediyim o həssas tərəfidir ki, tamamilə özlərini qurban vermək istəyirlər bir münasibətin, sevginin uğrunda. Deyir, qızı ata evində, atası danlayanda, indi bu düzdür şiddətdir, amma əl qaldırsa belə, o, ay məni istəmir, övlad olaraq məni istəmir, deyir, amma ər evində, ər ona ira tutursa, əl qaldırırsa, deyir, bu mən sevgisindəndir. Bax, məsələ budur. Oxşar. Mən isə istəyərdim ki, qadınların o qüruru, o həssas tərəfini bəzi məqamlarda bir tərəfə qoyub kişinin özlərinə tabi eləsinlər. Məsələn, mən kişiyəm təbii ki, bəlkə də bu mövzu çoxların xoşuna gəlməyə bilər. Amma mənə görə bir qadın qürursuz olanda onu sevmək bir o qədər alınmır. Bu mənada o qüruru belə deyək də, daha çox ön plana çıxartmaq. Amma gəl etiraf edək ki, bizdə cəmiyyətdə qürurlu qadına salam verib, daha sonra onu sındırmaq istəyən kişilər də az deyil də. Yox, var. Var. Susmaq haqqımdan istifadə eləmək istəyirəm. Edək. Bəzən olur da, yəqin məclislərdə yaxınlaşırlar ki, Xəzər bəy, durun bir şeir deyin də. Adiləşmir Xəzər bəy bu. Yəni, elə bil ki, misal üçün, sonradan şeir çevrilir sağlığa, yəni, misal üçün, da kimsə şərab içmək istəyir, amma mütləq bir belə nəyəsə deyilməlidir, ona da nəyəsə calanmalıdır. İçmək istəyirsən, iç də, yəni, şeiri burada niyə adiləşdirirsən ki? İçmək üçün həmişə səbəb. Yəni, bəhanə. Amma şeir demək üçün həmişə səbəb olmur, təəssüflər olsun. Bax, bu da. Bax, bayaq biz danışdıq ki, necə oldu ki, insanlar şeiri bu qədər sevdilər. Əslində, mən şeiri toylardan, məclislərdən, şərab masalarından çıxardıb tam başqa bir fəzaya gətirdim, belə deyə. İndi, bəlkə də bunu demək biraz təkəbbürlü görünə bilər, amma əl çatan, bu gün baxanda... Əl çatan eləmədiniz də, yəni onu, təbii ki. Məsələn, məclislərə dəvət eləyəndə mən qəbul etmədim, getmədim, toy aparıcılığı təklif olunanda getmədim. Çünki məni qane eləməyən çox şeylər var idi. Hansısa bir kimsə deyirdi ki, 5 nəfər oturmuşuq, gəldi, sən də qoşul bizə şey. Getmədim, kimin xətrinə dəydi, bilmirəm, dəymədi, məni maraqlandırmadı bu. Və şeiri bu əziyyətlərlə, bu zəhmətlə gətirdik, Heydər Əliyev sarayına çıxartdıq. Möhtəşəm. Yəni, bədii qiraətçinin ölkənin əsas səhnəsində şeirlə 2 gün ard-arda konsert verməsi bu fədakarlıqlarının nəticəsi idi əslində. Əgər mən məclislərə gedib o şərab məclisində kimsə içki ilə kimisə xatırlayıb mənim səsimin fonunda
lülə kebab yiyə-yiyə kövrələcək mən şehir deyim. Mən bunu istəmədim. Demək ki, insan özünü marka edə bilər. Özündən asılıdır. Peşəsini də, sənətini də. Bəli, yani bu peşə, 100% hürmət, insanın özündən asılıdır. Doğrudur. Yəni, indi də mən çalışıram ki, bu səviyyə qalsın. Məsələn, sosial şəbəkələrdə hər cür oyunlar çıxardırlar şehrin ətrafında. Biri, deyək ki, TikTok'da canlı açır, hansısa bir jetonlardan ötürü şehir deyir. Biri tam adalıq eləyir və s. Demirəm, pis sənətdir. Amma onu şehir adı ilə, şair adı ilə, bədii qiraatçı adı ilə təqdim etməməlidirlər. Bunun öz adı olmalıdır. Bunun özünün yanaşması olmalıdır. Bədii qiraat sənəti isə çox səviyyəli bir sənətdir. Bəli, çox. Və bunu qoruyub saxlamaq üçün həqiqi fədakarlıq lazımdır. Əslində, Xəzər bəy, sizə təşəkkür edirəm. Yəni, doğrudan da şeirə bu qədər hürmət qoymaq, peşəyə, işə bu cür təqdim etmək çox. Mən əslində, hər bir istedadı olan hər kəsə bunu arzu edirəm. Çox bu keyfiyyəti arzu edirəm. Bu bizim üçün çox önəmlidir. Hə. Və təbii ki, son 3 ildə mənim xüsusi ilə işlətdiyim bir cümlə var. Hələ-hələ bizim qalibiyyətimizdən sonra. Heç nə adiləşməməlidir. Bəli. Hər şey çox dəyərli olmalıdır, çox hörmətli olmalıdır, əl çatmaz olmalıdır. Yəni, şeir deyib keçməyin, aparıcı deyib keçməyin. Yəni, əl çatmamalıdır, bunlar adiləşməməlidir. Doğru. Bu bizim üçün çox önəmlidir. Bizim üçün yox, biz gəldik, bundan sonra da bir 40 ildə yaşasaq, 80 yaşımız olacaq. Bizim övladlarımız üçün, doğru, onların 20 il, 30 il sonrasını yaxşı görmək istəyiriksə, biz artıq çox şeylərə bugündən başlamalıyıq. Şeir olacaq bugün, olmayacaq. Məcbur deyil, istəyiniz varsa da. İndi mən də o adamlara bəlkə bir şeir deyiniz. Gəli, İlham Pərisi icazə verirsə, olsun. Gəlin, bura elə yer. Təbii ki, burada şeir olmalı. Çünki bu bizim üçün həm də bir təbliğatdır. Əlbəttə. Yəni, bu gözəl verilişin içərisində şeirin olmaması əslində mənfi olar da bizim üçün. Gəlin, onda bir şeir oxuyam. Deyil. Buyurun. İstəyirəm, biraz kədərli şeir olmasın. Hı-hı. Amma çox olmasın. Maraqlı şeirdir. Məmməd İsmailin şeiridir bu. O. Və çox sevirəm bu şeiri. Və hələ ki, ancaq onun 85 illik yubileyində səsləndirmişəm bu şeiri. Hı-hı. İstəyirəm, burada da səsləndirim. Buyurun. Düşüb aralığa həftələr, aylar. Qalmışan ömrümün ötən ilində. Bir həsrət sinəmdən səni haraylar, məhəbbət, sədaqət, sevgi dilində. Bir eşqin uğursuz qədəmi kimi demə aramızı soyudacağım. Limana qayıdan bir gəmi kimi təzədən mən sənə qayıdacağım. Yolundan, qəlbindən, yadından çıxıb haçansa mən səndən buxarlanmışam. Eşqin alovundan, odundan çıxıb, dolan bulud kimi qubarlanmışam. Bir çılğın şimşəyə bəndəm ki, yağam, quraqlıqda yağan yağışlar kimi, nifrəti soyuyan baxışlar kimi, təzədən mən sənə qayıdacağım. Təzədən mən sənə qayıdacağım. Gözəl şeirdir. Belə bir şeir. Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Və ruhumuzu oxşamağa davam edin. Nə deyə bilərəm? Çox sağ olun. Çox sağ olun. Göstərirdi radio.